Məşhur haqqında internet səhifələrində inanılmaz xəbərlər dərc olundu. Həmin müğənninin nəinki sənətdən, həyatdan belə küsdüyü deyildi. Onun haqqında yayılan xoşa gəlməz xəbərlərdən qəzəblənən müğənninin bu barədə açıqlamaları. Birazdan, ondan sonra da. Əziz tamaşaçılar, bəli, həmin sənətçi haqqında bir sıra xəbərlər yayıldı internetdə və istərdik elə bu bu adam, yəni bu müğənni Ziyəddin özüdür. Yəni bu barədə açıqlama verərdi ki, yəni bu yaranan xəbərlər, bu ortaya çıxan məlumatlar nədən ibarətdir? Kiçik bir açıqlama istərdik. Buyurun. Bəli, bəli. Yusuf müəllim, bilirsiniz ki, indi elə vəziyyət alınıb ki, bu teleşirkətlər arasında. Bax, insanı çağırırlar, müsahibə götürürlər. Sonra anonsu elə verirlər ki, başqa cür. Özüm də çox vəziyyətində qalıram ki, ay balam, siz mənə çağırdınız bir başqa teleşirkətə. Yəni, nəzər tuturam. Çağırdınız ki, belə şeylər olur, onunla belə olur. Siz də bir özünüzə görə bir tanınmış oxuyan kimi buna bir gənclərə örnək verin. Deyin ki, ay bala, belə olmaz, elə olmaz. Biz də hirslənmirik həyatda, ailədə, uşağa, o da problemlər var ki, həyatda. Hə, belə bir məsələ olub. Və sonra da deyirlər ki, hə, anonsa qüpulladırlar, belə müqənni özüm belə elədi, elə elədi. Bunlar söz söhbətlərdir, onunla belə şey yoxdur. Onun əvvəl də olub, o da elə həminki kimi bir şeydir, o internet səhifələrində. İndi elə fəxr eləyəm ki, sağ olsunlar. Haqqımda danışırlarsa sağ olsun. Fəxr eləyəm, sağ ol. Və yəqin ki, boş bəli, yəqin ki, bu yazılanlar boş söhbətlərdir. Mən həyatda elə yaşamaq istəyirəm. Hələ indi reklamlara girişirəm ki, hələ yaxşı tanınacam indi. Gecdə olsun. İnşallah işinizə avant eləsin inşallah. Çox sağ olun Yusuf müəllim. Yəni elə şeylər ki, gələcəkdə belə xəbərlər bir də yayılmaz və ola bilsin ki, hansı kim üçünsə bu mənə kömək eləyir ki, yəni bu reklam olsa Ziyəddin bəy tanınsın. Hələ kimsə sizin adınız da özünə reklam eləsin. Ola bilər olsun. Bir hörmət mənasında eləsə çox sağ olsun. Bəli, bəli, sizin adınızı istifadə edib özünə reklam eləyirlər. Falan nə deyim vallahi. Mən də sözümü almıram. Nə deyim vallahi. Allah hamıya ömür versin. Biz də onun içində yaşayaq. Bu həyatı yaşamalıdır. Vətənimiz də başımız da Azərbaycanımız da gözəldir. Bu yaşamağına dəyər. Təşəkkürüm sizə.